Tərtər qətliamı əvvəl törədilməsi metodlarına və miqyasına görə ən ağla sığmaz cinayətidir. İndi isə həm də cinayətkarların cəzasız qalmasına görə rekord vurur. Mənə demişdilər ki, Hikmət Həsənovun torbasını Xanlar Vəliyev dikəcək və onu öldürtdürəcək. Belə bir ifadə gəlmişdi o zaman. Artıq o, Hikmət Həsənov birinci mavin vəzifəsində getdiyi üçün o versiya ortadan qalxır mı, mən bilmirəm. Amma Hikmət Həsənovun o vəzifəyə getdiyi haqqında mənə kimsə qəribə şeylər danışdı və dedilər ki, Hikmət Həsənov çıxıb hamısına, Xanlar Vəliyevə də, o birinə də, bu birinə də, hamısına deyib ki, mən çıxıram mediyaya danışam. Mən bura yığıbsız, mənim dəsəblərimlə oynayırsız, ondan sonra onu birinci mavin təyin ediblər. Yəni, ölkədə artıq belə şeylər var yəni. Hikmət Həsənov vəzifədə böyüdülüb, mən bu məqamı dedim. Hətta mən bir məsələ də işitdim. Dedilər ki, Xanlar Vəliyev ermənilərlə çox ciddi danışıqlara gedir ki, heç olmasa mənə o vaxtı arxivlərdə bir videodan zaddan nəsə varmı mənə verin. Təsəvvür edirsiniz, bu nə demək? Erməni mənbələrinə gedir, erməni arxivlərinə adam göndərirlər. Ermənilərlə danışırlar ki, bizə bir şey verin ki, bizim əlimizdə faktı olsun, bizim dilimiz uzansın, biz bu vəziyyətdən çıxaq. Ermənilər indi böyük pul vədinin qarşılığında orada Xanlar Vəliyev üçün maddi sübut axtarırlar. Xanlar Vəliyev neçə ki hərbi prokurordur, Xanlar Vəliyev neçə ki bütün bax bu cinayətlərin hamısının üstündən keçib getməyib, yəni ən azından sərəncama götürülməyib, ən az işdən uzaqlaşdırılmayıb, bu iş çözülməz. Necə ola bilərik? Hərbi prokuror hələ yerində olsun, hələ Qaralovlar işləsin, hələ Rüstəm Subulov at oynasın, hələ Nəcməddin Sadıqov ölkədə nə bilim meydan sulasın, amma tərtər cinayət də açılsın. Amma bu millət öz övladlarının qanını da keçməz. Ermənilər indi adam axtarırlar ki, Azərbaycan bayrağının üstündə zorlasınlar və Xanlar Vəliyevi göndərsinlər. Əldə faktı olması üçün. İndi bildiniz Qasım Məmmədov istintaqı niyə acı bağırsaq ki, uzadır?